Damla'nın Eşriyatı, 3. Sınıf Azerbaycan Dili Yarpak Test Kitabı, Sayfa 10, Sual 1. Bu sualımız dodaqlanan ve dodaqlanmayan saitler bölmesine aittir. Hansı sözlerin tərkibində dodaqlanmayan incə saitlerin hamısı var? Deməli, biz əvvəlcə dodaqlanmayan saitleri kənarda qeyd edək. A, E, Ə, İ, I, deməli, bunlar dodaqlanmayan saitlərdir. İndi isə bu dodaqlanmayan saitlər içərisində incə olanları seçək. E, Ə və İ. Deməli, dodaqlanmayan incə saitlərin sayı 3-dür, E, Ə, İ. Bunların hər üçünün işləndiyi sözləri seçməliyik. Becərmək sözündə doğrudur. Dodaqlanmayan incə saitlər işlənib, amma hamısı işlənməyib. Ona görə bu doğru deyil. Döyüşçü sözündə Ö və Ü saitləri işlənib. Bunlar dodaqlanan saitlərdir. Bu da doğru deyil. Gecikmə sözündə E, İ, Ə saitləri işlənib. Həm incədirlər, həm də dodaqlanmayanda. Deməli, bu doğrudur. Seçki sözündə E və İ saitləri işlənib. Bunlar dodaqlanmayan incə saitlərdir. Amma söz daxilində bütün dodaqlanmayan incə saitlər işlənməyib. Yəni, söz daxilində E, Ə, İ. Bütün 3 sayt işlənməlidir. Ona görə bu da doğru deyil. Elçilər sözündə E, İ və Ə saytları işlənib. Bu saytlar incədir, dodaqlanmayandır və hamısı bir söz daxilində işlənib. Deməli, doğru cavab kəpənək və bulud şəkillərinin işarələndiyi sözlərdir. Ona görə də C bəndində də bu şəkillər verildiyinə görə doğru cavab C bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, sayfa 10, sual 2. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aiddir. Hansı sözlərdə yalnız dodaqlanan saitlər işlənmişdir? Birinci sözümüz 10-cu sözüdür. 10-cu sözündə O və U saitləri işlənib. Bu saitlər dodaqlanan saitlərdir. Ona görə də bu doğrudur. İkinci söz jurnalist sözüdür. Jurnalist sözündə yalnız U dodaqlanan saitdir. A və İ dodaqlanan sait deyil. Ona görə bunun üstündən xətt çəkirik. Üçüncü sözümüz uğur sözüdür. Uğur sözündə hər iki sait dodaqlanan sait. Deməli, bu doğrudur. Dördüncü sözümüz ittiham sözüdür. İttiham sözündə dodaqlanan sait yoxdur. Beşinci sözümüz hakim sözüdür. Hakim sözündə də dodaqlanan sait yoxdur. Çünki dodaqlanan saitlər O, Ö, U və Ü-dür. Altıncı sözümüz üslub sözüdür. Bu sözlərə bütün saitlər, yəni həm Ü, həm də U dodaqlanandır. Deməli, 1, 3, 6-cı ədədlərlə işarələnmiş sözlər dodaqlanan saitlərin işləndiyi sözlərdir. Ona görə də doğru cavab A bəndi. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, sayfa 10, sual 3. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aiddir. Yalnız dodaqlanan saitlər işlənmiş sözlər hansı karandaşların üzərində yazılmışdır? Dodaqlanan saitləri qeyd edək. O, Ö, U və Ü. Bu saitlərin, yalnız bu saitlərin işləndiyi sözləri seçək. Ümumdünya sözündə ən sonuncu sait A-dır. Bu dodaqlanmayan saitdir. Ona görə bu doğru deyil. Orfografi sözündə də dodaqlanmayan İ və A saitləri işlənib. Ona görə bu da doğru deyil. Təmtəraqlı sözündə ümumiyyətlə dodaqlanan sait yoxdur. Hüdud sözündə yalnız dodaqlanan saitlər işlənmişdir. Ona görə bu doğrudur. Ordu sözündə də O və U saitləri işlənib. Bunların hər ikisi dodaqlanandır. Bu da doğrudur. Seçki sözündə dodaqlanan sait işlənməyib. Yalnız dodaqlanan saitlərin işləndiyi sözlər çəhrə və bənövşəyi rəngli karandaşların üzərində olduğuna görə doğru cavab çəhrayı və bənövşəyi rəngli karandaşların olduğu bənddir, yəni C bəndidir. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı, sayfa 10, sual 4. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aiddir. Hansı rəngdə verilmiş sözlərin tərkibində həm dodaqlanan, həm də dodaqlanmayan saitlər işlənmişdir? Vətəni sevməyən insan olmaz, olsa da ol şəxsdə vicdan olmaz. Vətəni sözündə yalnız dodaqlanmayan saitlər işlənib. Sevməyən sözündə yalnız dodaqlanmayan saitlər işlənib. İnsan sözündə də həmçinin yalnız dodaqlanmayan saitlər işlənib. Amma olmaz sözündə O saiti dodaqlanandır, A saiti dodaqlanmayandır. Deməli, bu doğrudur. İndi ikinci misraya baxaq. Olsa da ol şəxsdə vicdan olmaz. Olsa sözündə həm dodaqlanan, həm də dodaqlanmayan saitlər işlənib. O dodaqlanandır, A dodaqlanmayandır. Sonra şəxsdə sözündə yalnız dodaqlanmayan
saatler işlenip vicdan sözünde yalnız dodaklanmayan saatler işlenip olmaz sözünde o saati dodaklanandır, a saati dodaklanmayandır. Deməli yaşıl, qırmızı və qara rəngli sözlər həm dodaklanan, həm də dodaklanmayan saatlerin işlendiği sözlərdir. B bəndində yaşıl, qırmızı və qara rənglər verildiyinə görə doğru cavab B bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 10 sual 5. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aiddir. Hansı bənddəki sözlərdə ümumilikdə dodaqlanan saitlərin hamısı işlənmişdir? Biz dodaqlanan saitləri kənarda qeyd edək. O, Ö, U və Ü. 4 ədəd dodaqlanan saitimiz vardır. Yəni bu 4 saatin işlendiği sözler cərgəsini seçməliyik. A bəndində dodaq və ədalət sözleri verilib. Gördüyünüz kimi burada qeyd etdiyimiz saatler işlənməyib, yəni hamısı işlənməyib. Ona görə də bu bənd doğru deyil. B bəndində ənənə və qulaq sözleri verilib. Bu da doğru bənd deyil, çünki sayıldığımız saatlerin hamısı işlənən sözler yoxdur. C bəndində qoruq və kötük sözleri verilib. Qoruq sözündə O və U, kötük sözündə Ö və Ü işlənmişdir. Yəni bütün saatler burada tamamlanıb. Bütün dodaqlanan saitler işlənib. Ona görə də doğru cavab C bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 10 sual 6. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitler bölməsinə aiddir. Hansı hərflər düzgün qeyd olunmuşdur? Dodaqlanan incə saitler. Ü və O verilmişdir. Bu doğru deyil. O qalın saitdir. Dodaqlanandır, amma qalın saitdir. Deməli, burada doğru olan Ü-dür. Həm dodaqlanandır, həm də incə saitdir. Dodaqlanan qalın saitlər. Ö incə saitdir, amma U həm dodaqlanandır, həm də qalın saitdir. Burada doğru olan U-dur. Dodaqlanmayan incə saitlər. E və I hərfləri verilib. I qalın saitdir, amma E həm dodaqlanmayandır, həm də incə saitdir. Və nəhayət dodaqlanmayan qalın saitlər. I incə saitdir, A isə həm dodaqlanmayandır, həm də qalın saitdir. Deməli, düzgün qeyd olunan hərflər Ü, U, E və A-dır. İndi bəndlərə baxaq. A bəndində Ü, U, E, A verilib. Bu doğrudur. B bəndində və C bəndində uyğunluq gözlənilməyib. C bəndində ilk 3 hərfdə uyğunluq gözlənilsə də sonuncu hərfdə uyğunluq pozulub. Doğru cavab A bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 11 sual 7. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər mövzusuna aiddir. 7-9-cu sualları mətnə əsasən cavablandırın. Futbol oyununun yaşı tapılmış qədim vaz ilə müəyyən olundu. Vazın üzərində topa bərk zərbə endirən oyunçu və məşqçi təsvir edilmişdir. Vazın 2000 illik yaşı vardır. Qədim Romada, Böyük Novqoradda, orta əsrlərdə Fransada və İtaliyada müxtəlif xalqlar ayaqla top oynamışlar. Demək, futbol çox qədim dövrdən qalma idman növüymüş. Lakin o oyunlar indiki futbola çox az oxşayırdı. Deməli, indi siz sualımıza nəzər salaq. Futbol haqqında hansı məlumat doğrudur? A bəndi, qədimdə əllə oynayırlarmış. Bu doğru məlumat deyil. Yəni, belə bir məlumat verilməyib. B bəndi, əsasən ayaqla oynanılır. Bəli, bu doğrudur. C bəndi, oyunçular və məşqçilər qarşı-qarşıya oynayırlar. Xeyr, bu da yanlışdır. Yəni, futbol haqqındakı doğru məlumat B bəndindədir. Deməli, doğru cavab B bəndi. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı səhifə 11 sual 8. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər mövzusuna aiddir. 7-9-cu sualları mətnə əsasən cavablandırın. Futbol oyununun yaşı tapılmış qədim vaz ilə müəyyən olundu. Vazın üzərində topa bərk zərbi endirən oyunçu və məşqçi təsvir edilmişdir. Vazın 2000 illik yaşı vardır. Qədim Romada, Böyük Novqoradda, orta əsrlərdə Fransada və İtaliyada müxtəlif xalqlar ayaqla top oynamışlar. Demək, futbol çox qədim dövrdən qalma idman növüymüş. Lakin o oyunlar indiki futbola çox az oxşayırdı. Sualımıza nəzər salaq. Futbol oyununun qədim olması nə ilə sübut edilmişdir? A bəndi, arxeoloji qazıntılar nəticəsində. Bu yanlışdır, mətində belə bir məlumat yoxdur. B bəndi, piramidalar ilə. Bu da yanlışdır. C bəndi, qədim vaz ilə. Bəli, bu doğrudur. Çünki mətnin giriş hissəsinə baxsaq görərik ki, burada yazılıb ki, futbol oyununun yaşı tapılmış qədim vaz ilə müəyyən olundu. Deməli, doğru cavab C bəndi.
Dama Neşriyatı 3. Sınıf Azerbaycan Dili Yarpak Test Kitabı Sayfa 11 Sual 9. Bu sualımız dodaqlanan ve dodaqlanmayan saitler bölmesine aittir. 7-9. Sualları mətnə əsasən cevablandırın. Futbol oyununun yaşı tapılmış qədim vaz ilə müəyyən olundu. Vazın üzərində topa bərk zərbə indirən oyunçu və məşqçi təsvir edilmişdir. Vazın 2000 illik yaşı vardır. Qədim Romada, Böyük Novqoradda, orta əsrlərdə Fransada və İtaliyada müxtəlif xalqlar ayaqla top oynamışlar. Demək, futbol çox qədim dövrdən qalma idman növü imiş, lakin o oyunlar indiki futbola çox az oxşayırdı. Mətində hansı məlumat yoxdur? A bəndi. Futbolun qədim idman növü olması. Bu məlumat mətində vardır, hətta mətin daxilində futbolun qədim tarixindən də danışılır. B bəndi. Qədim futbol növünün indikindən fərqlənməsi. Bu məlumat da mətində vardır. Mətnimizə nəzər salaq. Deməli, lakin cümlətinin son cümləsi, lakin o oyunlar, yəni qədim dövrdə oynanan futbol oyunları indiki futbola çox az oxşayırdı. Deməli, bu deməkdir ki, qədim futbol növü indikindən fərqlənir. Deməli, bu məlumat da mətində vardır. Ona görə bu da doğru cavab deyil. C bəndi futbol sözünün foot ayaq, ball top ifadələrindən yaranması. Bu yanlışdır. Daha doğrusu ona görə yanlışdır ki, bu məlumat mətində verilməyib. Bizdən soruşulan isə mətində olmayan məlumatdır. Yəni bu məlumat doğru olsa belə mətində yoxdur. Bizə verilən mətində yoxdur. Bu da mətnlə bağlı sual olduğuna görə bizdən mətində olmayan məlumat soruşulur. Ona görə də doğru cavab mətində olmayan məlumat C bəndindədir. Damla Neşriyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı sayfa 11 sual 10. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. İlk hecasında dodaqlanan incə saitlər işlənmiş sözləri işarələyin. Biz əvvəlcə dodaqlanan incə saitləri müəyyən edək. Dodaqlanan saitlər O, Ö, U və Ü-dür. Bunlar içərisində incə olanlar Ö və Ü-dür. Deməli, biz ilk hecasında Ö və Ü işlənən sözləri işarələməliyik. Bunun üçün verilmiş sözlərə diqqət edək. İlk sözümüz uşaq sözüdür. Uşaq sözünün ilk hecası U, ikinci hecası şaqdır. U, şaq. İlk hecada U işlənib. U dodaqlanan sait olsa da incə sait deyil. Ona görə biz buraya işarə qoymuruq. Digər sözə baxaq. Mübahisə. Mübahisə sözünün ilk hecası müdür. Burada dodaqlanan incə sait olan Ü işlənmişdir. Ona görə də müvafiq işarəni buraya qoyuruq. Üçüncü sözümüz xəlbir sözüdür. Xəlbir sözü xəl bir şəklində hecalara ayrılır. İlk heca xəldir. Burada işlənən sait, incə sait olsa da dodaqlanan sait deyil. Ona görə buraya da işarə qoymuruq. Digər sözə baxaq. Həyəcan. Həyəcan sözü hə, yə, can şəklində hecalara ayrılır. Birinci hecasında incə sait olan ə işlənib, amma ə dodaqlanan sait deyil. Digər sözə baxaq. Günah. Günah sözünün hecaları günah şəklindədir. İlk hecasında ü saiti işlənib, həm incədir, həm də dodaqlanandır. Deməli, buraya da işarə qoyuruq. Və nəhayət sonuncu sözümüz hörmət sözüdür. Hörmət sözünün hecaları hörmət şəklindədir. İlk hecasında ö saiti işlənib, u sait dodaqlanan və incə saitdir. Deməli, buraya da işarəni qoyuruq. Deməli, ilk hecasında dodaqlanan incə saitin işləndiyi sözlər mübahisə, günah və hörmət sözləridir. Biz bu sözlərin qarşısına şərtdə verilmiş müvafiq işarəni qeyd etdik. Damla Nəşriyyatı 3-cü sinif Azərbaycan dili Yarpaq test kitabı sayfa 11 sual 11. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Uyğunluğu müəyyən edin. Sol tərəfdə bizə sözlər verilib, sağ tərəfdə isə bu sözlərə aid olan məlumatlar göstərilib. Biz bu məlumatlarla sözləri uyğunlaşdırmalıyıq. Birinci sözümüz Jupiter sözüdür. Jupiter sözündə bir ədəd dodaqlanan sait var, bu U-dur. İki ədəd dodaqlanmayan sait var, İ və E saitləri dodaqlanmayan saitlərdir. Deməli, sözün tərkibində həm dodaqlanan, həm də dodaqlanmayan sait işlənib. İndi məlumatlara nəzər salaq. Birinci məlumatımız, bütün saitlər dodaqlanandır. Bunu Jupiter sözünə aid etmək olmaz. İkinci məlumatımız, dodaqlanmayan 3 sait işlənmişdir.
Bunu da Jüpiter sözüne ait etmek olmaz. Üçüncü məlumatımız həm dodaqlanan, həm də dodaqlanmayan sait səs var. Bəli, bu doğrudur. Yəni, Jüpiter sözü ilə üçüncü məlumatı əlaqələndiririk. İkinci sözümüz kələkbaz sözüdür. Kələkbaz sözündə dodaqlanan sait yoxdur. Hər üç sait həm ə saiti, həm də a saiti dodaqlanmayan saitdir. Deməli, məlumatlara nəzər salaq, bütün saitlər dodaqlanandır. Xeyr, bu doğru deyil. Dodaqlanmayan 3 sait işlənmişdir. Bəli, bu doğrudur. Deməli, kələkbaz sözünə aid olan məlumat onun qarşısındakıdır. Və sonuncu sözümüz qüsur sözüdür. Qüsur sözündə hər iki sait dodaqlanandır. Deməli, qüsur sözünün aid olduğu məlumat da birinci məlumatdır. Yəni, bütün saitlər dodaqlanandır. Biz hər bir sözün sözə aid olan məlumatı həmin sözlə əlaqələndirdik və qarşısındakı oxla onları birləşdirdik. Damla Nəşriyyatı, 3-cü sinif Azərbaycan dili yarpaq test kitabı, səhifə 11, sual 12. Bu sualımız dodaqlanan və dodaqlanmayan saitlər bölməsinə aid olan açıq tipli tapşırıqdır. Beynəlxalq sözünün sait tərkibi haqqında fikirlərinizi yazın. Beynəlxalq sözündə 1, 2, 3, 3 sait vardır. Əvvəlcə bunu qeyd edək. 3 sait var. Bu saitlər E, Ə və A saitləridir. İndi isə əvvəlcə qalın saitləri yazaq. Qalın sait. Beynəlxalq sözündə bir ədəd qalın sait var. Bu A saitidir. Qeyd edək. İndi isə incə saitləri yazaq. İncə saitlər. Saitlər yazırıq, çünki incə saitlərin sayı birdən çoxdur. Burada E və Ə incə saitlərdir. Qeyd edək. E, Ə. İndi isə saitləri dodaqlanan və dodaqlanmayan olaraq qruplara ayıraq. Beynəlxalq sözünün tərkibində dodaqlanan sait yoxdur. Həm E, həm Ə, həm də A dodaqlanmayan saitlərdir. Qeyd edək. Dodaqlanmayan, dodaqlanmayan. Dodaqlanmayan saitlər. E, Ə və A. Hətta belə bir şey də deyə bilərik ki, məsələn, dodaqlanmayan saitlər E, Ə və A-dır. Amma dodaqlanmayan qalın sait A-dır. Dodaqlanmayan incə sait E və Ə-dir. Yəni, belə qruplara da ayırmaq olar. Biz beynəlxalq sözünün sait tərkibi ilə bağlı 3 sait var. Qalın sait A-dır, incə saitlər E və Ə-dir. Dodaqlanmayan saitlər E, Ə və A-dır. Dodaqlanmayan incə saitlər E və Ə, dodaqlanmayan qalın sait isə A-dır. Deməli, biz sait tərkibi haqqında bütün məlumatları verilən boşluğa qeyd etdik. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.